Mənim salam əleyküm. Bir daha müsahibə ala bilərik sizə. Yox, tərəfim. Mən nə qədər sən anlamamısan. Bir daha müsahibə ala. Mən nə qədər? Qardaş, bir dəqiqə olar, vaxtınızı ala bilərik sizə. Gördüyünüz bu mənzərə ilə jurnalistlər demək olar ki, hər gün qarşılaşır. 2-3 nəfərdən müsahibənin alınması üçün bəzən müxbirlər 10-15 nəfərə yaxınlaşmalı olur. Bəs niyə insanlar kamera qarşısına çıxmadan çəkinir? Bunu mütəxəssislər və əhalinin özü ilə araşdırmağa çalışdıq. Bəzən müxbirə lazım olan 1 dəqiqəlik sorğu onun 2, hətta 3 saat vaxtını alır. Şəhər sakinlərinin kameradan yayınması vaxtı bir qədər də uzadır. Bura ilk növbədə kompleksli insanlara aid etmək olar. Vizual görünüşündən narahat olan vətəndaşlar daha çox kamera önündən yayınmağa çalışır. Belə insanlar nəinki müsahibəyə etiraz edir, hətta yolunu dəyişməklə obyektivdən qaçırlar. İlk olaraq bunun səbəbini onların özündən öyrənməyə çalışdıq. İnsanlarda, yəni insandan asılı olaraq müəyyən komplekslər var, müəyyən stereotiplər var ki, bu yəni insanın istər kameraya qarşı, istər mikrofona qarşı biraz yəni kompleks yaradır. İnformasiya haqqında, dünyada baş verən hadisələr haqqında məlumatları azdır. Az olduğuna görə də verilən sual ətrafında cümlə qura bilmirlər və o suala cavab verə bilmədikləri üçün utanıb qaçırlar. Bilirsiniz, bizim bölgədə, cənub bölgəsində adətən müsahiblərə yaxınlaşırsan, əksəriyyəti görürsən ki, ləhcəsinə görə utanır ki, ləhcən bir balaca fərqlidir, yəni qıraqdan baxıb gülən olar. Elələr olur ki, yaxınlaşırsan, deyir, valideynlərim evdə görər, yaxınlarım görər, hərə bir cür münasibət göstərir. Bəzi insanlar isə kamera önündə olmasa da, bizimlə söhbətində bunu gülüş obyektinə tuş gəlməkdən qorxduqları ilə əsaslandırdı. Daha çox əyləncəli verilişlərdə gülüş hədəfinə çevriləcəyini düşünən şəhər sakinləri, eyni zamanda məlumatsız olduqları mövzularla rastlaşmaqdan qorxduqlarını da etiraf etdi. Bəzən isə ümumiyyətlə sualı dinləmədən belə çəkilməkdən imtina edənlər də var. Hər bir kamera qarşısında olan insan, qarşısında mikrofon görən insan özünü canlı yayında hiss edir. Sanki onun ağzından hər hansısa bir söz qaçarsa, bu birbaşa efirdə olacaqmış kimi hiss edir və düşünür ki, mən ola bilsin ki, veriləcək suala cavab tapa bilmərəm və yaxud da düzgün cavablandıra bilmərəm və bu zaman artıq mən efirdə olanda mənim üçün yaxşı olmaz. Yəni bu düşüncə insanda olduğuna görə kameradan qaçır. Öz söz balansına, öz intellektinə güvənən insan əksər hallarda kameradan qaçmır. Elə müsahiblər də var ki, ona verəcəyimiz sual barədə ətraflı məlumata malikdirlər. Lakin mütaliə azlığı və digər səbəblərdən qarşı tərəf cümlə qurmaqda çətinlik çəkir. Nəticədə fikir ardıcılığı pozulur ki, bu da öz növbəsində xoşa gəlməz səs və görüntüyə gətirib çıxarır. Belə olduğu halda isə müsahib şifahi məlumat verməyə cəhd edir. Burada eyni zamanda psixoloji məqamlar da böyük rol oynayır. Uşaq vaxtlarından insanlar tez-tez ictimai tədbirlərdə iştirak etməlidirlər. İctimai münasibətlərin düzgün formalaşması zəminində onlarda həm nitqin inkişafı formalaşacaq, həm təfəkkürün inkişafı formalaşacaq, həm də onlar öz fikirlərini daha dəqiq, həm kamera qarşısında, həm mikrofon qarşısında daha dəqiq ifadə eləyə biləcəklər. İnsan nə qədər yaşı artdıqca o qədər də fikirlərini gizlətməyə çalışır. Bəzən böyük yaş dövrlərində olan insan, yetkinlik yaşına çatan insanların sözü olduğu kimi düzünə deyəndə deyirlər, uşaq kimi səmimidir. Yəni bu səmimilik insanın psixoloji dünyasının formalaşması cəmiyyətlə birləşəndə o istər-istəməz hansısa biri geri çəkilməlidir. Yəni psixoloji düşüncələr geriyə, ictimailəşmə isə önə gəlir. Müsahibə vermək və ya müsahibədən imtina etmək də vətəndaşlar azaddır. Lakin müsahib onu nəzərə almalıdır ki, o qısa zamanını ayırıb suala cavab verməklə cəmiyyətdə hər hansı bir neqativ məqamın aradan qaldırılmasında bilavə vasitə rol oynayır. Çünki bütün peşəkar jurnalistlərin hazırladığı reportajların məqsədi cəmiyyətin maarifləndirilməsi, ədalətin qorunması və çatışmayan cəhətlərin aradan qaldırılmasına hesablanıb.